Xınarlıq kəndi və köç yolu UNESCO-nun ümumdünya irs siyahısına salınıb. Bununla bağlı UNESCO-nun Səudi Ərəbistanının Ər-Riyad şəhərində keçirilən ümumdünya irs komitəsinin 45-ci sessiyasında qərar verilib. Dövlət Turizm Agentliyinin məlumatına görə agentliyin hazırladığı nominasiyaya əsasən ümumdünya irs ərazisi Xınarlıq kəndi də daxil olmaqla yerli əhalinin istifadə etdiyi ətraf yaylaq və mərkəzi Aran bölgəsinə düşən qışlaq ərazilərini, həmçinin uzunluğu 200 kilometrdən çox olan tarixi köç yolunun, yəni Quba Şamaxı Qobustana əhatə edir. Dünya irs siyahısına salınmış ərazidə köçərilərə aid qədim tarixi qəbristanlıqlar, müqəddəs yerlər, pirlər, tarixi körpülər, bulaqlar kimi maddi mədəniyyət nümunələri var. Xınarlıq və köç yolu Azərbaycanda UNESCO-nun ümumdünya irs siyahısına daxil edilən 4-cü mədəni irs ərazisidir. Bundan əvvəl Şirvanşahlar Sarayı və Qız Qalası ilə birlikdə İçəri şəhər, Qobustan qaya sənəti mədəni landşaftı, Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzi də ümumdünya irs siyahısına daxil edilib.